meydanı yumuşadık evide. Bu defa Tesla'dan zengin açım o zaman. Güreşmeyi seçti. Meydana hiç nöbete zorhanası bastı. Bununla da toy meydanı zorhana meydanına çevirdi. Zorhana zorhanı. Ben zorhanı zorhanı zaminin toyunda. Aynı siz de bak güleşte kulak sındıran adamlar aslında. Beyniz de güleşesiniz, beyniz de güleşesiniz. Bey de yakışı güleşin, onu meydan gösterirdi. Ha deyirler, beyaz toyunda oynasa ucuzluğu olan. Bəs güləşsə nə olar? Güləşsə nə problemi var, bəyəcəkdə olar. Yaxşı olar, mən öz toyunda toy başlayan axıra qədər güləşmişəm. Bey və dostlar da güləş, sorduğundan Şadlıq Sarayı güləş meydançası çevrilir. Alo, Casva, tez Xəzərə baxın, Xərəm gül göstərmək, tez. İnşallah meydanlar sayın. Xəzər, Xəzər xəbəri. Tut, məşqi toydan başlayın. İnşallah. Ne koymaz daha ucuzluğu olar. Güneşse? Güneşse belki de. Abi yakışı olur. Ustaya yakışı olur. Güzel paya var. Toy bir olmalı. İnsanlar toy, Azerbaycan'ın toy bir olmalı. Her yakında. Meydana ülke, Avrupa, dünya, hatta Olimpiya çempiyonları çıkar. Ben birinci defa da bir toy ile rastlaşmışam. Şimdi bu ahırı gözleyin görə nə olacaq. Toyun idmançı toy olduğunu elə masaların üstündə baxanda da görmək olar. Belə şey, masaların üstündə bir dənə də olsun spitviç yoxdur. London 2012-yə, elə deyirsən qardaşım toyundan başlayıb çalışmaqla. Belə demək olar, özünüz də gördüyünüz kimi Cəbrail Həsənov, Əşrəf Əliyev, onlar artıq London Olimpiya oyunlarında lisensə qazanmışlar. Onlar bəlkə də burada bismillah elədilər. Ən vacib an bəyin meydana çıxmasından sonra yaşanır. Nə demək istəyirdin sən? Bəyim sağlama istəyirdin mi? Yox, bu sağdan müdafiə idi. O mənə bara buraya, yəni ağzı fənə saldı. Atdım sağı. Bəyi də mümkün deyil yaxındırmaq. Bəyi mümkün deyil yaxındırmaq. Bəyin axıranları var. Bəy zamin durmuşdu ki, heç kimin qolu qısı sınmayacaq bugün. İndi səni yıxdı da. Salamat sayı olsun. Salamat olsun. Ata titiyə. Əli əleyhissalamdan qalır. Bax, indi belə görürük ki, London 2012-yə bu meydandan başlayıb hazırlaşmağa güvəsinlər. İndi nə gözləyir, toydan başlayıb. Toyla da qutarılır. Hər halda bu toy anonsudur inşallah. Bunun film kimi daha da bundan yaxşı olacaq inşallah.